vaxtınız xeyir, mən Leyla Səməndər. Martın 31-nə olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında havanın gün ərzində fasilələrlə yağıntılı olacağı, yarımadanın bəzi yerlərində arabir intensivləşəcəyi gözlənilir. Axşam Abşeron yarımadasının əsasən şimalında yağışın qısa müddətdə sulu qara keçəcəyi ehtimalı var. Güclü şimal qərb küləyə əsəcək. Havanın temperaturu gecə və gündüz 4-7 dərəcə isti, axşam 3 dərəcəyə dək isti olacaq. Atmosfer təzyiqi 762 mm civə, sunun nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında havanın bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə arabir duman olacaq, qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 4-8, gündüz 10-14 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Misiya TV-də hava proqnozunu izlədiniz. Hava şəraitindən asılı olmayaraq, əhval-ruhiyyənizin hər zaman xoş keçməsi diləyirlə, sağlıqla qalın.